Aleyküm selam ve rahmetullah berekatuhu. Bu arada sual verir ki, insan alimden soruşma, insanın alimden soruşma düzgündür. Yani talebe değil, yani alimdir. Yani bu mümkün de değiller ki alimlerden soruşma, fetvalarla gitme, sen azarsan, ne bileyim ne. Bu söz düzgündür, onlar alimlerdir. Yani birbaşa alimlerin sözünü ve əqidəni onlardan öğrenmeye olmaz ki. Əhızan, elbette ki senin sualın çok güzeldi, çok belə deyim, dəqiq aldı. Gəlin indi sualın detallarına baxaq. Və deyirsən ki, birbaşa alimin sözünü götürmək, əqidəni onlardan öyrənmək olmaz ki, bəli, öyrənmək olar. Yəni sən əgər alimdən əqidə öyrənmək istəyirsənsə, sən artıq gərək elm tələbəsi olasan. Yəni ərəb dili biləsən və alimlərdən oturub dərs alasan, sən artıq olursan bu zaman elm tələbəsi. Çünki mücərrəd olaraq əqidəni fətvalarla öyrənilmir. Əqidə Quran və sünnə ilə dəlillərlə öyrənilir. Əqidə məsələlər fətvalarla deyil, o dəlillərlədir. Yəni, əlbəttə ki, biz bilmədiyimiz bir şeyi alimlərdən soruşuruq. Ancaq bugün müəyyən sinif insanlar var ki, özlərində müəyyən elmi baza olmadığına görə alimlərin sözlərini yanlış başa düşürlər. Çünki elmi olan insan, yəni elm tələbəsi olan insan şəriətdə umumi, xüsusi məsələləri ayırd edə bilir. Tam ki, məsəl üçün, bir yerdə görürsən ki, Şeyh Fovzan filan fətvanı verdi, Həfzahullah digər yerdə başqa cür o fətva verilir və insan əgər elmi yoxdursa, deyəcək ki, bu şeyhin fətvasında ziddiyyətdir. Burada belə deyir, burada belə deyir. Dərhal bizdəki bəzi insanlar kimi deyəcəklər ki, orada onu qorxudublar, bunu deyir, burada o qorxmur, artıq belə deyir. Bu yanlışlıqdır, xatadır. Yəni, alimlər haqqında bunu düşmək ümumiyyətlə belə zındıqlıqdır. Yəni, demək ki, alim qorxur, haqqı gizlədir, bu zındıqlıqdır. Əgər biz Şeyx Fovzan kimi, Şeyx Abbad kimi, Salih Əli Şeyx və digər böyük alimlərimiz, əgər bu etiqadı onlara düşünürüksə ki, onlar hakimdən qorxur deyə haqqı gizlədirlərsə, subhanallah, onda bizim hansı alimimiz qalacaq ki, qardaşım? Ona görə bu zındıqlıqdır, qardaşlar. Yəni, alimlər haqqında bunu düşünmək zındıqlıqdır. Yəni, sadəcə olaraq insan elm tələbəsi olmazdı. Yəni, necə qardaş deyir ki, ya, birbaşa alimdən öyrənmək olmaz? Olar, bəli, gərək elm tələbəsi olasan. Gərək sən ərəb dili öyrənirsən, sən ibtidai elmin olmalı və şeyxlərin dərslərində oturmasan, bəli, əqidəni də birbaşa şeyxlərdən öyrənə bilərsən, Quran və sünnə uyğun olaraq. Ancaq bu səndə nə qədər yoxdursa, sən elm tələbəsi deyilsənsə, əlbəttə ki, sən əgər alimlərin umumi və xüsusi məsələlərində fətvalarını ayırd edə bilmirsənsə, sən alimlərin fətvalarına geçsən, bəli, azmaq ehtimalın var. Çünki deyəcəksən ki, fətvanı deyəcəksən ki, bax, Şeyx Fovzan, bax, burada müşrikdir, mən nətər onu müşrik deməyim. Yaxşı, başqa yerdə də Şeyx Fovzan deyir ki, yox, o onun təkfirinə aid deyil, belə olmalı, belə olmalı. Bəs onda ona nətər deyəcəksən, deyəcəksən, yox, onda mən onu götürürəm, bunu götürmürəm. Belə də olmur axı. Belə olmaz. Yəni, bir alimin əgər sözünü götürürsən, hər bir tərəfdən götür. Amma yox, insanın öz havasına uyğun olaraq, bugün bu Şeyx Fovzanın fətvası uyğundur, bunu götürür, sabah Şeyx Abbadı götürür, birisini o birisini götürür, birisini bu birisini götürür və günlərin bir günü baxacaqsan ki, heç bir alimdən də heç nə götürməyəcək. Niyə görə? Çünki onun şeyx, onun havasıdır. O, havaya uyğundur. Havaya uyğun olanı götürür. O, artıq rəy əhli olub, hava əhli olub. O artıq şeytanın belə deyim vəsvəsələrin dalınca gedir. Artıq öz havasına uyğun rəyi götürür, uyğun olmayanı götürmür və günlərin bir gündə heç bir şeyxdan da heç nə götürməyəcək. Və bu baxımdan əlbəttə ki, şeyxlərin, savadsız bir insanın şeyxin hər hansısa bir sözün dalınca getməsi ola bilər ki, həmən insanın azmasına da yəni gətirib çıxara bilər. Bəli. Çünki müəyyən məsələlərdə insanlara təfsilat lazımdır, açıqlama lazımdır. Və çox vaxtında görürsən ki, şeyxlərdə bu sual cavablarda bu cür yəni təfsilat olmur. Qısaca, hə, yox, olar, olmaz. Və yaxud da ki, haram yoxsa haram deyil. Bunu bu cür eləmək olar yoxsa yox. Və bu təfsilatlar olmadığına görə də müəyyən məsələlərdə görürsən insanlar xat edə bilərlər, yanlışlıq edə bilərlər. Ona görə əlbəttə ki, məsələyə diqqət etmək lazımdır və çalışmaq lazımdır ki, şəriətin hər bir məsələsini insan Quran və sünnə ilə, dəlillə ittiba eləsin ki, sabahsın ondan soruşanda hər hansısa bir şeyxin adını verməsin, dəlilini göstərsin
və bildirsin ki, bu dəlilə ittiba edir, bu havaya və yaxud da öz nəfsinə ittiba eləmir.